Deyirlər biz hökuməti. O gün sual verirəm, deyirəm ki, vallahi yoxdur hökumətin bu səhvləri. Nizami müəllimə deyirəm ki, Nizami müəllim, mən 5 dənə uşaqla hara gedirəm? Deyir Nəyimə lazım, hara gedirsən get. Bu otaqdan çıx. Deyirəm mən hökumətlə, hökumətsiz bu arada hökumətin otaqdır. Deyir sən deyir, mən deyir, hökumət deyir biz idir, mənəm icradır hökumət. Bunlar belə danışırlar. Qeydiyyatsız qaldı olduğuna görə zaqlaşdan çarzım var. Gəldim burada, otaq aldım. Bununla almışam, otaq almışam. Amma qeydiyyata salmadılar. Pul yox idi deyənə, pulum olmadı, qeydiyyata salmadılar. İndi deyirlər ki, sənin burada qeydiyyatın yoxdur. 5 dənə uşaqla mənə atır çölə. 5-lərimi bax, atmışlar çölə. Qətim yığmışam, bax bura. 5-lərimi yığmışam bura. Vermir, 5 dənə uşaq nə sosial vermir, nə heç nə. İndi çölə atır, deyir ki, get başının çayısına bax. Kim töytü sizin 5-lərinizi? İcra hakimi bir də yekun müdürü. Deyir qapını sındıracam. Çıxmırsan qapını sındıracam. Qapını pəncərə sındıracam, çıx burdan. Deyirəm ki, yekun müdürü deyirəm, mən hara gedim 5 dənə uşaq, bu soyuqda. Mənim getməyə yerim yoxdur, o mənim qanunlu otağımdır. Deyir, yox, sənin qanunlu otağın zədir. Yoxdur burda, sən, bu otaq sənin deyil, başqa adamındır. Çıx burdan. İndi mən neyiniyim, bilmirəm. Hansı rayonundasınız? Mən Göyçay rayonundarım. Özüm Göyçay. Neçənci ildə burada məskunlaşmışsınız? 2006-cı ildən burada məskunlaşmışam. 2006-cı ildən. Uşaqların da hamısı... Sənət var mı hər hansı bir? Yox, mən o vaxtı Gülbaladan aldım, elə bir ki, Gülbala müəllimdən mən çağırdım. Komendant? Otağı. Bəli, otağı ondan aldım. Dedi, bala deyir, mən onsuz da buradayam da. Gələrsən çağır. Sonra mən nə oldu da pul olmadı, mən ondan elə bir ki, şey edə bilmədim. Sənət ala bilmədim.